Здравствуйте, дорогие мои подписчики. Сегодняшняя наша тема — манипуляция Пашиняна. На кадре вы видите депутата Милли Маджлиса, то есть парламента Азербайджана, Хикмета Бабулоглы. Депутат Милли Маджлиса говорит, что Пашинян обманывает свой народ, то есть манипулирует положением. В 1991 году в Конституции Армении сделали изменения, несмотря на то, что при выхождении в ООН и границы, как говорит Пашинян, было 29,8 тысяч квадратных километров. Мировое сообщество признает эту территорию, то есть границы в пределах 29,8 тысяч квадратных километров. Сперва при подписании мирного договора Армения, парламент Армении должен собраться и изменить конституцию, так как они незаконно выключили Карабах в свою территорию. Во-вторых, они должны отказаться от территориальной претензии Турции. Они до сих пор считают восточная часть Турции своей территории. В-третьих, в 1918 году их территория была 9000 квадратных километров. После вхождения в Советский Союз их территория была уже 20,8 тысяч квадратных километров. То есть они говорят о картах Советского Союза. Они должны объяснить мировому сообществу, откуда они взяли дополнительно 20,8 тысяч квадратных километров, если их территория насчитывала 9 тысяч квадратных километров. Конечно, они взяли из Азербайджана, поэтому Пашинян пусть не манипулирует своим народом и скажет то, что есть. Сана birləşdirilməsindən bağlı Ermənistan Ana Sovetinin qəbul etdiyi qərarı ləğv etməlidirlər. Bəli, oradan başlamalıdır. Paşinyan şifahi şəkildə deməli deyil ki, bizim ərazi deyəmiz yox. Təbii. Buyursunlar ləğv edəsinlər. Bunu çəkməlisən parlament toplanmalıdır, qərar qəbul etməlidir. Eyni zamanda o qərara uyğun olaraq konstitusiya etdikləri dəyişikliyi yenidən dəyişməlidirlər. İkincisi, biz bilirik ki, bütün danışıqlar və sülh prosesi qardaş Türkiyə ilə bərabər və paralel olaraq aparılır. Yenə konstitusiyalarından çıxartmalıdırlar qardaş Türkiyə olan ərazi iddialarını, Türkiyənin şərqini özlərinin qərbi Ermənistan adlandırmaq iddialarından əl çəkməlidirlər yalnız bundan sonra. Yəni, proseslər çox mürəkkəbdir, dərindir və bir müddət görünür, vaxt aparacaqdır. Başqa bir məsələ, 1991-ci ildə qəbul olmuş xəritə, o xəritəni kim çəkibdir? Bizim Azərbaycan Xalq Cümhuriyyətinin Ermənistanda dövlət yaratması üçün 1998-ci il mayənin 29-unda verdiyi torpaq 9000 kvadrat kilometrdir. Bugün Ermənistanın ərazisi 29,8000 kvadrat kilometrdir. Ermənistan izah eləməlidir ki, 20,8000 kvadrat kilometr ərazini haradan alıbdır? Yəni buna bir aydınlıq gətirsin, görək. Harada Gürcüstandan mı alıb, Türkiyədən mi alıb? Rusiyadan mı alıb, heç yerdən almayıb, Azərbaycandan alıb. Ona görə də bu asas məsələ deyil, Paşinyan canını qurtarmasın ki, mən 91-ci il. Ondan Azərbaycana mesaj verir ki, mən buna razıyam. Ancaq görək hələ vəziyyət necədir, hansı hüquqla? Sən Sovet İttifaqının inzibati siyasi sərhədlərini dövlət sərhədləri kimi necə təqdim edirsən?